Salam əziz müdavrəmələr. Mən Qaraqay tədris mərkəzinin kurikulum üzrə təlimçisi Muradova Aygun. Ötən həftə sizinlə pedaqoji və psixoloji nəzəriyyələrdən Jean Piaget zehnin inkişafının mərhələləri nəzəriyyəsinə aid video çərximizə baxmışdıq. Bu həftə isə həmin bölmənin Time Keeper 2024 kurikulum test bank kitabından testlərin izahına baxaq. Vaxt itirmədən keçək 1 nömrəli testimizə. Testimiz nə deyir? Sual işarəsinin yerinə uyğun gələn cavabı müəyyənləşdirin. Və altında bizə keçiciyəvi xüsusiyyət verir. Bu keçiciyəvi xüsusiyyətlərin hansı mərhələyə aid olmasını bizdən soruşur. Biz video izahda qeyd etmişdik, hər mərhələnin özünün keçiciyəvi xüsusiyyətləri var və bunlara əsasən biz onları fərqləndirə bilirdik. İndi baxaq birinci xüsusiyyətə. Şagird abstrakt konsepləri təhlil edə bilir. Biz demişdik ki, 4 mərhələdən ibarətdir bu nəzəriyyə və ə, bu mərhələlərdən ən yüksəyi formal əməlidir ki, formal əməlidə artıq şagirdlər abstrakt, yəni mücərrəd konseplləri təhlil edə bilər. Bu mərhələyə qədər isə ilk 3 mərhələdə şagirdlər ə, konkret məsələlər haqqında konseplləri təhlil edə bilsələr də konkretdə baş verir bu, konkretdan əvvəl ümumiylə edə bilmirlər. Edəbilsələr də formal mərhələdə yalnız abstrakt konsepləri təhlil edə bilirlər. Demək ki, birinci səciyyəb xüsiyyətimiz formal əməli mərhələdədir. İkinciyə də baxaq. Şagird vitdan, ədalət, iftira kimi anlayışların nə olduğu haqqında düşünür. Bunu da qeyd etmişdik ki, formal əməli mərhələdə şagird artıq ə vid istan, ədalət bu kimi məfhumlara öz fikrini bildirə bilər. Bura qədər isə onlar daha konkret nələr haqqında danışa bilər. Hətta qeyd etmişdik ki, konkret əməlidə olan şagirdə konkret nələrləsə bağlı suallar verib, mühakimə etməsini istəyə bilərik. Məsələn, məktəb nə üçündür? şagird nə etməlidir, vəzifəsi nədir? Bunlar konkret şeylərdir və bunun cavabı birdir. Bütün şagirdlər bunu mühakimə edərək deyə bilər. Ancaq vicdan nədir, ədalət nədir? Bu sual abstrakt, mücərrəd bir məfhumdur, sualdır. Bunun cavabı hər şagird üçün fərqli bir şey ola bilər. Biri üçün vicdan fərqli bir anlayışdır, digər üçün başqa. Bu isə yalnız formal əməli mərhələdə artıq şagitlərdə baş verir. Gördüyünüz kimi hər iki sədiya və qəssiyət formal əməli e, mərhələyə aiddir. Buna görə də cavabımız D variantı formal əməli. Daha sonra kiçik 2-ci nömrəli testimizə. 2 nömrəli testimizdə nə istəyir? Cədvələ əsasən uyğunsuzluğu müəyyənləşdirin. Baxın Əzimdavəmlər, ən e, çox çətinlik çəkdiyiniz məs Bu cədvəl tərzisli testlərdir. Nəyə görə? Siz burada olan müddəaları, ifadəvi xüsiyyətləri əslində çox gözəl bilirsiniz, bir-birindən fərqləndirə bilirsiz. Lakin cədvəlin düzgün işlənmə qaydasına uyğun getmədiyiniz üçün yekunda aldığınız cavab yanlış çıxır. Burada nəyə diqqət etmək lazımdır? Ən əsası ilk olaraq testin şərtinə baxın. Şərtdə bizdən nəyi istəyir? Uyğunsuzluğu müəyyənləşdirin. Baxın, diqqət edin. Uyğunluğu yox. Məhs uyğunsuzluğu müəyyənləşdirin deyir. Uyğunsuzluq deyirsə bizə, cədvəlimizin iki bölməsi var, düzdürmü? Doğru və yanlış bölməsi. Əgər bizdən uyğunsuzluq istənilsə, doğrunun altında yanlış olan səciyə v xüsiyyəti, yanlışın altında isə doğru olan səciyə v xüsiyyətləri götürməliyik. İndi baxaq. Doğru bölməsinin aşağısında 1-ci də Bu dövrdə olan uşaqlar əvvəlcə ətrafda baş verənlərə ancaq refleksiv reaksiya verir. İlkin əməli. Biz qeyd etmişdik mərhələlərdəki ətrafda baş verənlərə ancaq refleksiv reaksiya verən, ə, şuursuz, anlaqışsız şəkildə, sadəcə refleksiv olaraq ə, reaksiya verənlər yalnız hissî hərəkət, yəni ən birinci mərhələdə olanlardır. Burda isə nə deyir? İlkin əməli. Demək ki, Bu səciyyə və qəsiyyət bu mərhələ üçün yanlışdır. Yəni bir e, birdə olan cümlə yanlışdır. O mərhələyə aid deyil. Bizə nə lazım idi? Doğru bölməsinin altında yanlış olan. Bəli, bir doğru bölməsinin altındadır və yanlışdır. Buna görə də biz birini götürə bilərik. Aha, birini götürək. Daha sonra, daha sonra gələk 2-yə baxaq. 2-də deyir ki, bu dövrdə uşaqlar həddindən artıq ümumiləşdirmə məntiq xətasına daha çox yer verirlər. İlkin əməli. Biz demişdik ki, ilkin əməlidə uşaqlar Həqiqətən də həddindən artıq ümümləşdirmə məntiq xətasına daha çox yer verir. Hətta bunun əsasında misal da buna uyğun çəkmişdik. Demişdik ki, uşaq hər hansı bir hərəkət edərkən, televiziyada hər hansı bir reklama baxarkən O hansısa bir oyuncaqla oynayırsa, hansısa siz ona bir qidanı vermisinizsə, növbəti dəfə bu yaş mərhələsində olanışıq növbəti dəfə həmin reklam televiziyada çıxanda həmin oyuncağı istəyə bilər, həmin qidanı yenidən istəyə bilər. Çünki o düşünür ki, o reklamın çıxması ilə ona verilən qidanın və yaxud da oyuncağın birbaşa əlaqəsi var. Bu isə həddindən artıq ümumiləşdirmə deməkdir. Demək ki, həddindən artıq ümumiləşdirmə həqiqətən də ilkin əməli mərhələyə aiddir. 2 nömrə düzdür. Şeciyə bu xüsusiyyətlə mərhələ bir-biri ilə tutuşur. Demək ki, 2 düzdür. Bizə isə nə lazım idi? Doğrunun altında yanlış qeyd olunan lazım idi. Doğrunun altında 1 yanlış qeyd olunan idi. Ona görə də biz birini götürdük. 2 isə doğrunun altında doğrudur. Ona görə də bu uyğunsuzluq olmur axı, uyğunluq olur. Demək ki, 2 bizə lazım deyil. 2-ni götürmürük. Gələk 3-ə. 3-də nə deyir? Amma diqqət edin, artıq ıı, yanlışın altındakılara baxırıq. Yəni bizə yanlış qrafanın altında nə lazımdır? Doğru. Baxaq görək 3 və 4-dən hansı doğrudursa, biz onu götürməliyik. Jean Piaget-ə görə təlimin məzmunu öyrənənin inkişaf səviyyəsinə müvafiq olmalıdır. Bəli, bu düzgündür. Axı Jean Piaget özü bunu mərhələlərə bölmüşdü zehnin inkişafı və o qeyd eliyirdi ki Hər mərhələnin özünə uyğun öyrənmə tərzi, öyrənmə təlim forması var. Yəni biz formal əməli mərhələnin ə, xüsusiyyətləri ilə formal əməli mərhələnin təlim forması ilə hiss hərəkəti mərhələdə olan bir uşağa heç nə öyrədə bilmərik. Buna görə də bu fikir doğrudur. Bizə nə lazımdı? Yanlış qrafanın altında doğru olan fikir. Bəli, bu doğrudur. Doğrudursa, demək ki, bu bizim şərtimizi ödəyir. 1 də bizim şərtimizi ödəyirdi, 2 ödəmirdi, 3 bizim şərtimizi ödür. Ancaq hər halda qarşı 4-ə yenidən baxaq. 4-də deyir ki, Jean Piaget-ə görə öyrənmə olmasa, zehnin inkişaf formalaşa bilməz. Baxın, əziz müdavrələr, ən diqqət etməli olduğunuz məqam budur ki, bəzi nəzəriyyələr sırf bir-birinin əksidir. Bu da həmən ə, fikirlərdən biridir ki, ə, bu fikir Jean Piaget-ə aid deyil. Əvvəla onu deyim, bu fikir Lev Vygotskiyə görədir. O məhz qeyd eləyirdi ki, öyrənmə olmasa zehnin inkişafı formalaşa bilməz. Əksinə Piaget deyirdi ki, zehnin inkişafı olmasa öyrənmə baş verə bilməz. Birinci zehnin inkişaf olmalıdır, sonra öyrənmə olmalıdır. Demək ki, bu fikir Jean Piaget-ə aid değilsə, 4 yanlışdır. Bizə isə yanlışın altında yanlış olan yox, yanlışın altında doğru olan lazım idi. Şərtimizi ödəyən 1 və 3, cavab E variantı. Gələk 3 nömrəli testimizə. Nə istəyir bizdən? Hansı fikir Jean Piaget-in zehnin inkişafının mərhələləri nəzəriyinə aid deyil? A variantında qeyd eləyir ki, Uşaqlar bir işi özləri müstəqil etdikdə onlarda öyrənmə baş verir. Bəli, biz bunu qeyd etmişdik. Bu Piaget nəzəriyyəsinə aiddir. Hətta demişdik ki, uşaqlara nə isə öyrədərkən biz onlara uzun-uzun nələr isə nəzəri cəhətdən yox, onlara onu özlərinin etmək üçün şərait yaratmalıyıq. Onlar onu edərək öyrənmə prosesini yerinə yetirməlidirlər. A variantı aiddir, ona görə bunu götürmürük. B variantına baxaq. Uşaqlar müxtəlif yaş dövründə müxtəlif problem həll etmə bacarıqları nümayiş etdirirlər. Bəli, bu da doğrudur. Məsələn, ə, konkret əməli mərhələdə ə, abstrakt məsələlərlə bağlı problemləri həll edə bilməzlər, fikir bildirə bilməzlər, amma artıq formal əməlidə onlar daha dərin, daha mücərrəd problemlərlə e, fikirləri bildirə bilərlər, onu həll edə bilərlər. Yəni hər yaş dövrünün müxtəlif e, problem həll etmə bacarığını nümayiş etdirməsi doğru bir yanaşmadır Piageyə görə. Bu var. Ona görə də beynində götürə bilmərik. C-yə baxaq. Konkret əməli mərhələdə olan şagirdlər mühakimiyə əsaslanaraq fikirlərini formalaşdırırlar. Baxın, burada bəzən səhv götürülürlər, müdavimlər. Bu düzgün cavabdır. Düzdür, konkret əməli mərhələdə olan şagirdlər mühakimiyə əsaslanırlar. Biz bunu o zaman səhv götürərik ki, mücərrəd Məhkəmiyə əsaslanaraq yazsaydı, səhv götürərdik. Çünki mücərrət formal əməldədir. Konkret əməldə isə məhkəmiyə əsaslana bilərlər. Sadəcə onların məhkəmiyə əsaslanaraq fikirlərinin formalaşdırılması mücərrət məsələlərlə bağlı yox, konkret məsələlərlə bağlıdır. Yəni bu cümlədə mücərrət sözü olmadığına görə biz bunu doğru götürə bilərik. Cavab C variantı düzdür. Yəni götürə bilmərik bunu. D variantına baxaq. Uşaqlar hansısa problemi həll etmək üçün passiv şəkildə gözləyirlər. Bu tamamilə səhvdir. Biz e, Piaget nəzəriliyindən bağlı, kitabda da məsələ ilkin anlayışları oxuyanda, orada ilk qeyd olunan cümlələrdən biri odur ki, uşaqlar heç slamam problemi həll etmək üçün passiv şəkildə gözləyən tərəf değillər. Onlar əksinə, həll etmək üçün özləri problem axtarışında olurlar. Demək ki, bu fikir Piagetə görə yanlışdır, düzgün deyil, onun nəzəriyinə aid deyil. Bizdən də məs bunun istədiyinə görə D variantını götürə bilərik. Ancəre variantına da baxaq, onun barəsində də fikrimizi bildirək. İlkin əməli mərhələdə olan uşaqlar oyunlaşdırma vasitəsilə dərs keçmək məqsədə uyğundur. Düzdür, hətta demişdik ki, ən çox bu mərhələdə olan uşaqlara rollo oyunlar vasitəsilə dərs keçmək daha məqsədə uyğundur, həmçinin də digər oyunlar vasitəsilə. Bu mərhələdə olan uşaqların inkişafı birbaşa oyun əsaslı təlimə əsaslanır, yəni onların inkişafında oyunun çox böyük rolu var. 4 nömrəli testimizə